Dinamik xarici siyasətə, yüksək beynəlxalq nüfuza malik olan Azərbaycan günü-gündən strateji tərəfdaşlarının sayını artırır. Politoloq Fikrət Sadıxov bildirir ki, Azərbaycan Avropa İttifaqına üzv dövlətlərlə siyasi, iqtisadi, humanitar sahədə əməkdaşlığı gücləndirir. Almaniya kansleri Angela Merkelin ölkəmizə gəlməsi, bu günlərdə isə Prezident İlham Əliyevin Xorvatiyaya səfəri bu istiqamətdə ikitərəfli münasibətlərə verilən önəmin göstəricisi sayıla bilər. Xorvatiya həm NATO-nun üzvüdür, həm Avropa İttifaqının üzvüdür və bu mənada Azərbaycanla Xorvatiya arasında münasibətlərin inkişafı həm Xorvatiya, həm Azərbaycanın strateji maraqlarına tam cavab verir. Biz bu yaxınlarda geniş bir müqavilə imzalayacağıq Avropa İttifaqı ilə və bu aspektdə, bu istiqamətdə Xorvatiyanın rolu, Xorvatiyanın dəstəyi bizim üçün çox vacibdir. Ən vacib məqam ondan ibarətdir ki, Xorvatiya bəyan etdi ki, hər halda Xorvatiyanın dövlət başçısı bunu bəyan etdi ki, Xorvatiya Azərbaycanın enerji resurslarında maraqlıdır. Bu gün Azərbaycanla Xorvatiya arasında strateji tərəfdaşlıq əlaqələri mövcuddur. Xüsusi olaraq vurğulamaq lazımdır ki, səfər zamanı imzalanan sənədlər ölkələrimiz arasındakı ticarət dövriyyəsinin artmasına, investisiya layihələrinin daha geniş şəkildə icrasına təkan verəcək. Səfər zamanı enerji sahəsində əməkdaşlığın gücləndirilməsi məsələləri müzakirə edilən məsələlərdən biridir. Enerji əməkdaşlığı bir tərəfdən Xorvatiyanın enerji təhlükəsinin formalaşmasında Azərbaycanın rolunun artmasına imkan verəcək. Digər tərəfdən isə Azərbaycan imkan verəcək ki, enerji məhsullarının satışında şahələnməni daha da genişləndirə bilsin. İqtisadçı bildirir ki, Rusiya və İrana qarşı sanksiyaların tətbiq edilməsi beynəlxalq yükdaşımalarda, xüsusilə Asiya və Avropa ölkələri arasındakı ticarətdə Azərbaycanın tranzit əhəmiyyətini artırır. Bu baxımdan Xorvatiya-Bakı-Tiflis-Qars dəmir yolu xəttindən istifadə etməklə yüklər göndərə və qəbul edə bilər. Səbuhi Turan, Ülviyə Zülfüqar, Şamo İsmayılov, ATV Xəbər.